Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində bölmələrimizin mövqelərini və yaşayış məntəqələrimizi müxtəlif silahlardan atəşə tutub. Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, dünən gün ərzində düşmənin bir neçə istiqamətdə hücum etmək cəhdinin qarşısı qətiyyətlə alınıb. Döyüş texnikası və canlı qüvvə sarıdan xeyli sayda itki verən düşmən geri çəkilib. Görülən cavab tədbirləri nəticəsində düşmənin 1-ci Ümum Qoşun Ordusu komandanının müavini Polkovnik Artur Sargisyan və 18-ci Motoatıcı Diviziyanın rabitə rəisi Mayor Aram Qazaryan məhv edilib. Bundan əlavə 1-ci Ümum Qoşun Ordunun Artilleriya İdarəsinin zabiti Polkovnik Leytinant Aseryan, 2-ci Motoatıcı Alayın komandiri Hunan Hayrumyan yaralanıb və 5-ci dağatıcı alayın 3-cü taborunun komandir mavini Roman Tunyan isə itkin düşüb.